Min bir dərdin dərmanı lirik dağlarından yığılan əsil meşə balı kimi müalicəvi baldan əldə eləmək istəsə aracı coşqan ilə əlaqə saxlaya bilər. 053-81-2571 ünvana çatdırılma pulsuzdur. İnfo Xəbər kanalımıza hoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Dünən Brüsseldə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyan, Avropa İttifaqı Şurasının Prezidenti Şarl Mişel və Ermənistan Respublikasının Başnaziri Nikol Paşinyanın üç tərəfli görüşü baş tutub. Görüş zamanı Qarabağla bağlı söhbət olmayıb. Əvəzində sülh müqaviləsinin delimitasiyası və delimitasiyası məsələsi müzakirə olunub. Sözsüz bu erməniləri qıcıqlandırıb. Maraqlıdır ki, görüşdən sonra Rusiya mediası susqun görsənir. Lakin erməni politoloq Artur Qazaryan erməni mediasına müsahibəsində bir çox məqamlara toxunaraq Rusiyanın sakit dayanmayacağını bildirib. Qarabağda və Azərbaycan-Ermənistan sərhədində yeni münaqişənin olacağı qaçılmazdır. Sözsüz Azərbaycan və Ermənistan razılaşıb. Amma masada Rusiya yox idi. Bu, Rusiyanı qəzəbləndirməyə bilməz. Hesab edirəm ki, Nikol Paşinyanın danışıqlara getməsinə görə Rusiya Ermənistanı ağır cəzalandıracaq. Bu, Qarabağda Rusiyaya bağlı qüvvələrin əli ilə yeni müharibəyə başlanğıc ola bilər. Hesab edirəm ki, bu müharibə olacaq deyə Qazaryan bildirib. Brüssel görüşü region üçün çox böyük əhəmiyyət kəsb edir. Post-konflikt dönəmində regionun inkişafı üçün önəmli əhəmiyyət kəsb edir. Bunu Milli Az açıqlamasında Cənubi Qafqaz Politologlar Klubunun rəhbəri İlqar Vəlizadə deyib. O bildirib ki, Şarl Mişelin son bəyanatı artıq Dağlıq Qarabağ, Minsk qrupu kimi ifadələrin keçmişdə qaldığını bir daha təsdiq edir. Bu görüşdə artıq böyük sülh sazişinin imzalanmasına demək olar ki, start verildi. Bu sülh sazişi münaqişədən qalan bütün sualların altından xətt çəkə bilər və region üçün yeni mərhələyə qədəm qoymağa imkan yaradacaq. Eyni zamanda Brüssel görüşündə səsləndirilən fikirlər, təkliflər və Avropa İttifaqı Şurasının başçısı Şarl Mişelin son bəyanatı ondan xəbər verir ki, artıq Dağlıq Qarabağ, Minsk qrupu və s. kimi ifadələr keçmişdə qalıb. Yeni siyasi reallıqda bunlar yoxdur. Digər bir tərəfdən demək lazımdır ki, burada sülh sazişi ilə yanaşı eyni zamanda delimitasiya, demarkasiya proseslərinin aparılması ilə bağlı ciddi qərar qəbul olunub. Belə ki, aprel ayının sonuna qədər Azərbaycan-Ermənistan komissiyası yaradılmalıdır. Bu komissiyanın işi demarkasiya, delimitasiya proseslərinin aparılmasına və maksimum qısa müddətdə başa çatmasına imkanlar yarada bilər. Hələ də sərhəddə gərginlik yaşanır. Bu gərginlik arzu olunması. Azərbaycan belə vəziyyətin davam etməsini istəmir. Düşünürəm ki, Avropa İttifaqı da bu durumdan narahatdır. Çünki gərginlik son nəticə itibarilə bütün proseslərə eləcə də müəyyən dərəcədə Avropanın regiondakı maraqlarının reallaşmasını əngəlliyət yaradır. Buna görə də hazırda tərəflər delimitasiya demarkasiya proseslərinin sürətlənməsi ilə bağlı qəti tədbirlər yığılıb qalmış problemləri qurtara bilər. Yenə də burada əsas şərt ondan ibarətdir ki, Ermənistan buna nəinki sözdə, konkret addımlarla da razı olmalıdır ki, konkret addımlar Ermənistanın doğrudan konstruktiv mövqədə dayandığını sübut etməlidir. Yaxud da ki, bu proseslərdən öz məqsədlərinə uyğun istifadə edərək onların arxasınca öz siyasətini aparmaq niyyətində olduğunu göstərməlidir. 30 illik təcrübə göstərir ki, təəssüflər olsun ki, danışıqlar prosesi pərdəsi arxasında Ermənistan çalışır öz məqsədlərinə çatsın, o vaxt belə idi. Əgər Ermənistan bu siyasəti təkrarlamaq istəmirsə, onlar cari siyasətdə korrektlər etməlidirlər və konstruktiv addımlar atmalıdırlar. Ermənistanın demək olar ki, əsas idarə etmə və qanunvericilik orqanlarının Azərbaycana sülh müqaviləsi imzalamağa dəvət etməsi bir qədər şübhəli məqamlarla müşahidə olunur. Bunu Milli Azad açıqlamasında hərbi ekspert Ədalət Verdiyev deyib. O bildirib ki, sülh sazişinin imzalanmasına Ermənistan süni olaraq ləngidir. Nədənsə il yarım ərzində
Ermənistan tərəfi məhz bu müqavilənin imzalanmasına dair Azərbaycanın təkliflərindən bu və ya digər bəhanələrlə uzun müddətdir yayılmağa, bu zamanı uzatmağa çalışırdı. İndi isə növbəti dəfə Qarabağda Rusiya sülh məramlılarının müvəqqəti nəzarətində olan ərazilərdə Azərbaycanın mövqelər əldə etməsi və orada möhkəmlənməsi Ermənistana çox ciddi bir siqnal oldu və onlar artıq anladılar ki, heç də Rus sülh məramlısı Qarabağda söz sahibi deyil. Burada söz sahibi olan Azərbaycan ordusudur və onlar da artıq üç tərəfli birgə bəyanatı şərtlərinə məcbur olaraq Ermənistanı həzm etdirməyə başlayıblar. Ermənistan tərəfindən sülh müqaviləsi üçün verilən təkliflər o zaman səmimi qəbul olunardı ki, heç olmasa Azərbaycan tərəfinin verdiyi 5 bəndlik təklif qəbul edilsin. Ermənistan tərəfi isə bunu qəbul etməklə bərabər ora əlavələr etməsi, xüsusilə də Qarabağdakı 20-25 minlik erməni üçün status tələb etməsi işləri bir qədər cızığından çıxardı. Nəticə etibarilə atəşkəsin pozulmasına cavab olaraq, Azərbaycanın atdığı addımlar artıq Ermənistanı daha dərindən düşünməyə vadar edir. Əgər Ermənistan öz təkliflərində həqiqətən də səmimidirlərsə, o zaman işğal altında qalan Qazax rayonunun 7 kəndini boşaltsınlar. Onda biz anlayarıq ki, həqiqətən də Ermənistan sülh istəyir. Delimitasiya prosesini Ermənistan bu qədər uzadır. Sülh müqaviləsi üçün ilk öncə sərhədlərin təyin olunması lazımdır. Tərəflər bir-birinə sərhədlərini təyin etmədən bu sülh müqaviləsini necə imzalayacaqlar? Çünki sülh müqaviləsinin birinci bəndi o olacaq ki, tərəflər əldə edilmiş xəritələr əsasən bir-birinin ərazi bütövlüyünü tanıyır. Bu bəndin yazılması üçün, sülh sazişinin hər iki tərəfdən qəbul edilməsi üçün sərhədlərin təyin olunmasından başlanılmalıdır. Amma bu prosesi də Ermənistan süni olaraq ləngidir. Görünür, Avropa qarşısında özünü sülhsevər göstərmək üçün belə bəyanatlar səsləndirirlər. Amma Ermənistan tərəfinin başqa çıxış yolu da yoxdur. Bu təkliflər səslənməzsə, təbii ki, Azərbaycan yumşaq güc üsulu ilə, daha dəqiq desək, səs gücləndiricilər vasitəsilə erməni silahlılarını ərazidən çıxarmaqda davam edəcək. Azərbaycan ordusunun son əməliyyatından sonra qorxuya düşən Qarabağdakı separatçılar alternativ yollar axtarmağa başlayıblar. Rus sülh məramlılarının dişsizliyini görən separatçılar onlardan narazı qaldıqlarını nümayişkarənə şəkildə deyil, dolayı şəkildə dilə gətirməyə belə başlayıblar. Erməni mediası bununla bağlı yazır ki, separatçılar artıq Rus sülh məramlılarını elə də çox etibar etmirlər. Həmin məlumata görə Fərux kəndinin işğaldan azad edilməsindən sonra Qarabağdakı terrorçulardan bu inamsızlıq daha da artıb. Həmin hadisələr zamanı Xankəndidəki ermənilər Azərbaycan ordusunun daha da irəliləyəcəyini, Rus sülh məramlılarının isə onlara heç bir müqavimət göstərmədiyini gördükdən sonra öz hərbiçilərini qabağa vermək məcburiyyətində qaldılar. Məhz bu taktikadan sonra Azərbaycan ordusu irəliləməni dayandırdı. Bunun ardından isə qəzet yazır ki, Qarabağdakı erməni separatçılara bölgədə qalmağın və Azərbaycan ordusuna qarşı çıxmağın yeganə yolu kimi müdafiə ordusuna gücləndirməkdə görüblər. Hazırda Artunyanın komandası, yeni silahların alınması, silahlı birləşmələrin komplektləşdirilməsi və onların hərbi texniki cəhətdən təchizatını yeniləmək üçün konkret addımlar atmaq barədə qərar veriblər. Belə ki, bu məqsədlə bir sıra layihələrə ayrılmış pulları dayandıraraq həmin vəsaiti silahların alınmasına yönəltməyə hazırlaşırlar. Qeyd edək ki, bu separatçıların yeganə təşəbbüsü və cəhdi deyil. Düşmən başqa bir taktikadan istifadə edərək mümkün müharibə zamanı daha az itki verməyən yollarını da axtarmağa başlayıb. Hərbi jurnalist Elgün Gəncimsoy bununla bağlı yazır ki, aprel döyüşləri zamanı Azərbaycan ordusunun tətbiq etdiyi bütün silah və hücum taktikasından düşmən çox ciddi dərs götürüb önləyici istehkam işləri gördü. Bunu bütün hərbiçi dostlar təsdiqləyə bilər. Gecə-gündüz durmadan qazıb bərkitdilər. Bundan sonra vəziyyətin gərginləşdiyini görüb Tovuzda təxribata əl atdılar. Bu silahlı toqquşmada xeyli sayda şəhid verdik. Ancaq düşmənin kəşfiyyat xarakterli döyüşündə onlara heç bir kart verilmədi. Bu da vətən müharibəsində ciddi nailiyyətlərlə nəticələndi. İndi isə düşmən vətən müharibəsindəki döyüş taktikamızdan və tətbiq edilən silahlardan nəticə çıxarıb. Qurduqları müdafiə xəttində səngərləri tək-tək qazırlar. Yəni, hər terrorçu üçün cəmi bir quyu qazırlar.
Məqsədləri bayraqların və harupun ateşi zamanı kütləvi din azaldılması da bunların fəaliyyətindən belə çıxır ki, yenə döyüşmək istəyirlər. Qeyd edək ki, separatçıların ruslardan incik düşməsi, yeni silahlar almağa barədə xülyalara qapılmaları qeyri-adi bir şey deyil. Onların bir nəfərli səngənlər qazmaları da əhəmiyyətsiz işdir. Çünki Azərbaycan ordusu nəyi nə zaman və necə edəcəyini yaxşı bilir. Onlar tək nəfərli səngər qazsalar belə, ordumuzun cəngavərləri onları elə tək-tək məhv edəcək. Qaldı kənardan silah gətirmək və hansısa ordu quruculuğunu həyata keçirməyə bunu yuxularında da görə bilməzlər. Ona görə ki, Azərbaycan Qarabağa taşınan hər nə varsa, hamısı haqqında müfəssəl məlumata malikdir. Hətta buna cəhd etsələr belə, Laçın dəhlizində onların məhv edilməsi elə də çətin məsələ deyil.